Əziz soydaşlarımız, biz 50 milyonuq. Dünyanın müxtəlif ölkələrində yaşayırıq. Hər bir azərbaycanlı hansı ölkədə yaşamasından asılı olmayaraq, Azərbaycan üçün, öz dövləti, xalqı üçün əlindən gələni əsirgəməməlidir. Məhz diaspor təşkilatları da dünyanın müxtəlif ölkələrində Azərbaycan üçün çalışırlar, azərbaycanlılar üçün çalışırlar. Nə xoşbəxtdir o azərbaycanlı ki, öz dövləti üçün yararlıdır və dövləti üçün mübarizə aparır, dövləti üçün yaşayır. Ukraynada yaşayan azərbaycanlıların adından sizin hər birinizi qarşıdan gələn yeni il münasibəti ilə, eləcə də dünya azərbaycanlıların həmrəyliyi günü münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Var olsun Azərbaycanımız, yaşasın Azərbaycanımız. Əziz soydaşlarımız, 2019-cu il sona çatdı. Bugün Azərbaycanın tarixində ən vacib günlərdən biridir, Dünya Azərbaycanlılar Həmrəylik Günü. İnanıram ki, bizim birliyimiz gələcəkdə Azərbaycanın inkişafına yeni bir təkanlar da verəcək və ən vacib odur ki, tarixi və torpaqlarımızı, Qarabağı və 7 rayonu biz işğaldan azad edə biləcəyik. Yaşasın Azərbaycan dövləti, yaşasın Azərbaycan xalqı.